Prezident İlham Əliyev Azərbaycan Respublikası Milli Məclisi deputatının statusu haqqında qanuna dəyişikliyi təsdiqləyib. Sözü gedən dəyişikliklər bunlardır. 1.1.21-ci maddə üzrə 1.1.1.1-ci, 2-ci və 6-cı hissələr ləğv edilsin. 1.1.2.3-cü hissədə 2475 manat miqdarında sözləri 3550 manat məbləğində sözləri ilə əvəz edilsin. 1.1.3.5-ci hissədə 1 misli məbləğində sözləri 2 misli həcmində sözləri ilə əvəz edilsin. 1.2.29-cu maddənin 2-ci cümləsi çıxarılsın. Bu qanun 2022-ci il iyulun 1-dən qüvvəyə minir.